Allah bir anlık kanat ver mənə. Gedim öz elimi gəzim qayıdım. Həsrətəm nə vaxtı doğma vətənə, biraz səmasında süzüm qayıdım. Atam caladığı almadan dərim, doğrayıb dam üstə biraz qax sərim. Anam ocaq çatsın, mən odun verim, kebabı köz üstə düzüm qayıdım. Qonşular toy edib gəlin gətirsin, hər kəs öz evində şənlik keçirsin. Anam yuxa yayıb xəngəl pişirsin, mən də qurudunu əzim qaydım. Mən də qurudunu əzim qaydım.
oğlu neler, gelin ağlayan Abbas oğlu.